Bakı, küləklərin və günəşin şəhəri. Biz ilin 300 gününü Xəzərin istisi ilə keçirməyə öyrəşmişik. Amma ilin elə bir və ya 2 günü olur ki, bu şəhər öz xarakterini tamamilə dəyişir. Göy üzü ağırlaşır, Xəzər qaralır və sinoptiklərin o məşhur anormal hava şəraiti xəbərdarlığı havada asılı qalır. İlk qar dənəsi Bakı asfaltına düşəndə şəhərdə zaman sanki 2 fərqli sürətlə axmağa başlayır. Uşaqlar üçün bu bir nağılın başlanğıcı, sürücülər və şəhər xidmətləri üçün isə böyük bir sınağın ilk saniyələridir. Cəmi bir saat bəs edir ki, paytaxtın nəqliyyat damarları tıxansın. Bakı relyefli şəhərdir. Bizim yoxuşlarımız və enişlərimiz qarlı havada keçilməz sədlərə çevrilir. Yasamalın dik küçələri, badamdar yolları və şəhər mərkəzinə enən prospektlər bir anda nəhəng buz meydançasını xatırladır. Əsas problem isə dəyişməz qalır. Yay təkərləri. Bakılı sürücü üçün qar hər il gözlənilmədən yağır. Yüzlərlə avtomobil yollarda çarəsizcə yerində sayır, təkərlər buzu cırmaqlayır, amma irəli gedə bilmir. 10 ballıq tıxaclar şəhəri nəhəng bir dayanacağa çevirir. Avtobuslar dayanacaqlarda mühasirəyə düşür, taksi qiymətləri isə buludlara boylanır. Bu anlarda Bakıda bir yerdən digərinə getmək artıq nəqliyyat məsələsi deyil, bir qəhrəmanlıq dastanıdır. Şəhər mərkəzində hərəkət dayansa da insanların daxilindəki hərəkətlilik bitmir. Metro stansiyaları şəhərin yeganə xilas yoluna çevrilir. Platformalarda insan dənizi yaranır, hər kəs evə, isti ocağına çatmağa tələsir. Küçələrdə isə mənzərə fərqlidir. Çatdırılma kuryerləri, bugünün adsız qəhrəmanları, motosikletlərini kənara qoyub, piyada olsa da sifarişləri çatdırmağa çalışırlar. Marketlərdə çörək ajiotajı başlayır, sanki şəhər uzun müddətli bir blokadaya hazırlaşır. Lakin bu xaosun içində bir gözəllik də var. İçəri şəhərin qədim divarları ağ örpəyə bürünəndə Bakı öz müasirliyini unudub orta əsrlərin sakitliyinə qayıdır. İnsanlar illərdir qar görməyən uşaqlar kimi küçələrə çıxıb qar adamı düzəldir, bir-birinə qar topu atırlar. Bu, çətinliklə sevincin ən qəribə qarışığıdır. Biz isti mənzillərimizdə pəncərədən qarı izləyərkən, çöldə minlərlə insan bu ağ əsarətlə mübarizə aparır. Kommunal xidmət işçiləri, narıncı ciletli qadınlar və kişilər buzun və küləyin kəsdiyi küçələri təmizləməyə çalışırlar. Duz və qum səpən maşınlar prospektlərdə gecəni gündüzə qatır. Bu, sadəcə yol təmizləmək deyil. Bu, təcili yardımın xəstəyə çata bilməsi, çörək maşınlarının mağazalara daxil olması üçün verilən bir savaşdır. Külək qarı yenidən yollara soğurur, amma mübarizə dayanmır. Bakı özünün bu ağ sınağından üzvaq çıxmaq üçün bütün gücünü səfərbər edir. Bakıda qar uzun ömürlü deyil. Bir neçə gündən sonra günəş yenidən Abşeronun üzərində bərq vuracaq, buzlar əriyəcək və şəhər öz boz, tələsik ritminə qayıdacaq. Yollarda qalan maşınlar gedəcək, tıxaclar adi hala çevriləcək. Amma o qısa qarlı günlərdən geriyə telefonlardakı ağappaq fotolar və bir də şəhərin dayandığı o nadir anların xatirəsi qalacaq. Bakı qarı sevmir, çünki onun ritminə uyuşmur. Amma etiraf edək ki, bu ağ rəng bizim şəhərə çox yaraşır. Hələlik isə ehtiyatlı olun və bu nadir qış nağılının dadını çıxarın. Kanala abunə olun. Görüşəndə görüşərik.